Salam əziz izləyicilərimiz, hər biriniz xoş gördük. Mən Orxan Məmmədov. Bugün sizinlə tam praktik bir izahla qarşınızdayam. Hal-hazırda biz şaxtağdayıq və dəniz səviyyəsindən ortalama 4 metrə yaxın hündürlükdəyik. Fikir versək burada hər hansı bir yaşayış yoxdur. Ancaq bura bir istirahət kompleksidir və bu insanlar bura istirahətə gəlirlər bizim kimi. Və bu insanlar burada telefonla danışmaq istəyirlər və ya şəbəkəyə qoşulmaq istəyirlər, internetə qoşulmaq istəyirlər. Və bunun üçün burada mütləq keçirən olmalıdır. Bu tipli belə stansiyalar olmalıdır ki, hal-hazırda praktik formada görürsünüz. Bu stansiyalar vasitəsilə biz telefon danışıqlarımızı edə bilirik. Yeri gələndə şəbəkəyə qoşulub internetdən buradan şəkillərimizi paylaşə bilirik. Və hər dəfə biz stansiyaya deyirik, bax həmin stansiya bu tipli stansiyalardır ki, bizim şəbəkəmizi təmin edir və biz telefonlarda internetə qoşula bilir və telefon danışıqlarımızı yerinə yetirə bilirik. Təbii ki, bunlarda informasiyalar, radio dalğalar, yəni elektron şalar vasitəsilə ötürülür. Belə əziz izləyicilərimiz, bugünkü praktik izahımızın sonuna gəldik. Kanala abunə olub birlikləri aktivləşdirməyi unutmayın ki, yeni praktik dərslərimizdən xəbəriniz olsun. Hələlik.